Salam, İctimai Televiziyanın efirində İlkin Manafovla Biznes Azərbaycan verilişində xoş gördük sizi. Bugün dünyada və Azərbaycanda olan iqtisadi proseslər, sahibkarlıq fəaliyyətinin aparılması üçün lazım olan alətlər barədə sizlərə məlumat verəcəyik. Bayram qabağı qiymətlər. Bazarlarda ən çox hansı məhsullar bağlaşıb? Aqrar sığortada yeniliklər. Fermerlər hansı üstünlüklər əldə edir? Sənədsiz evlər problemi həllini tapır? Proses hansı mərhələdədir? Qızıl bahalaşacaq? Orta dəhliz sahibkarlar üçün hansı imkanları açır? Novruz bayramı ölkəmizdə xüsusi qeyd edilir və əlbəttə ki, Novruz süfrəsi öz-özlüyündə bəzi məhsulları olan tələbi artırır. Tələbin artması qiymətlərdə də dəyişikliklərə gətirib çıxarır. Novruz bayramı ərəfəsində bazarda olan qiymətlərlə maraqlanmışıq. Biz hal-hazırda Novruz yarmarkasındayıq və əlbəttə ki, burada bir çox sahibkarlar öz satış fəaliyyətlərini həyata keçirirlər. Əsas məqsəd nədir? Niyə bu yarmarka var? Yarmarka Kənd Təsərrüfatı Nazirliyi tərəfindən təşkil olunur. Əslində, bu bayram yarmarkaları mütəmadi olaraq Nazirlik tərəfindən təşkil olunur. Hazırda da sırf bayramla əlaqədir. Necədir əhalinin... Apava? Müştəri çoxdur, gələnlər? Müştəri hazırda çoxdur. Məsələn, günlərə görə əslində dəyişir. Bayram günlərində, çərşəmə günlərində daha çox, məsələn, bura gələn alıcılar daha çox olur. Ümumi götürsək, bu yarmarkada necə sahibkar iştirak edir? Ümumilikdə burada 50-dən çox fermer iştirak edir və onlar müxtəlif çeşiddə kənd təsərrüfatı və qida məhsullarının satışını həyata keçirir. Hətta daha dəqiq rəqəmlə desək, 100-dən çox çeşiddə həm kənd təsərrüfatı, həm də qida məhsullarının satışını həyata keçirir. 100-dən çox məhsul çeşidində mal satılır, 50-dən çox fermer tərəfindən. Bəli. Bura bəs iştirak etmək üçün bu yarmarkada hansı şərtlər vacibdir? Fermer nə addım atmalıdır ki, onun da burada yeri olsun? Əslində, fermerlər bizə həm sosial şəbəkələr vasitəsilə, aqrar tədarük və təchizat, həm də kənddən şəhərə yarmarkanın sosial şəbəkələr vasitəsilə, eləcə də çağrı mərkəzi vasitəsilə əlaqə saxlayırlar və onlar qeydiyyat aparırlar. Əlbəttə ki, qeydiyyat aparılandan sonra onların fermer olmağı ilə bağlı yoxlama aparılır. Həqiqətən də fermerdirsə və öz məhsullarını regionlarda istehsal edirlərsə, onların yarmarkada iştirakı təmin olunur. Neçə gün davam edəcək yarmarka? Yarmarka artıq 9-undan başlayıb 19 mart tarixinə dək davam edəcək. Şəhərin eyni vaxtda neçə yerində belə yarmarka var? Yarmarka hazırda bir ünvanda Nəriman Nərimanov rayonu Fətəlixan Xoçki küçəsi 5 ünvanında Gənclik Metro Stansiyasının yaxınlığında yerləşir. Həmçinin burada satışa çıxarılan məhsullara Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi tərəfindən də nəzarət olunur. Vətəndaşların əgər bu məhsulla bağlı hər hansı bir sualı olarsa, laboratoriyanın xidmətlərindən də istifadə edə bilər. Qiymət necə təyin olunur bu yarmarkalarda? Qiymətlərin tədbiri fermerlərin özü tərəfindən təyin olunur. Siz hal-hazırda Novruz yarmarkasında satış həyata keçirirsiniz. Necədir bazar? Ümumiyyətlə, müştəri varmı? Bəli. Nisbətən büyüm yaxşıdır. Yəni, günü-gündən yaxşılaşır. Günü-gündən yaxşılaşır. Yəni, bayrama doğru gəldikcə, yəqin ki, satışlar artır. Əsasən, müştərilər niyə bura gəlirlər? Yarmarkada, bura ucuzluqdur ona görə. Daha münasib qiymətdir. Bəs nəyin hesabına yarmarkada sizin məhsullar daha münasib qiymətədir? Bura düzün axtarışlı pulsuzdur. Burada gətiririk, biz yəni yerləri qoyduq, bizdən pul almırlar. Satış üçün imkanlar yararlıdır və demək olar ki, icarə yoxdur. Bəli, bəli. Bunlar sizin öz məhsullarınızdır, özünüz əyin edirsiniz? Öz məhsulumuz da var, yəni rayonlardan da var, yerli rayonlardan da var. Həm öz əkliklərimiz var, həm də rayonlardan yığıb topladığımız məhsullar. Bəli, bəli. Neçə ildir bu yarmarkada iştirak edirsiniz? Bu yarmarkada 2-ci ildir mənim. 2-ci ildir iştirak edirsiniz. 10 gün burada olacaqsınız. Bəli. Hal-hazırda kənd təsərrüfatı sektoru dövlət üçün prioritet sahələrdən hesab edilir. Paralel olaraq biz bilirik ki, kənd təsərrüfatı risk nöqteyi nəzərindən ən çətin biznes istiqamətlərindən biridir. Bu sahədə aqrar sığorta mexanizminin xüsusi əhəmiyyəti var. Aqrar sığorta istiqamətində hansı yeniliklər baş verir? Sözü gedən məsələləri müzakirə etmək üçün Aqrar Sığorta Fondunun İdarə Heyətinin sədri Fuad Sadıqovu studiyamıza dəvət etmişik. Biznes Azərbaycan verilişində xoş gördük sizi. Xoş gördük. Biz bilirik ki, Fuad müəllim, 2023-cü il Azərbaycanda daha çox oldu təbii fəlakətlər və bu prizmada Aqrar Sığorta Fondu 2023-cü ili necə bitirdi, hansı maliyyə göstəricilərimiz var? Öncə qeyd edim ki, həqiqətən 2023-cü il təbiət hadisələrinin ötənlərə müqayisədə daha
tez-tez baş verirdi. Bircə ona qeyd edim ki, baş vermiş sorta hadisələri ötənlə, yəni 2022-ci ilə müqayisə 4 dəfə artıq olmuşdur. Bu minvalla fermerlərimizə də daha çox ziyan dəyməsi anlamına gəlir. Bəli. Ümumiyyətlə qeyd edim ki, aqrar sorta fondu prizmasından yox, aqrar sorta sistemi prizmasından baxsaq, sorta çətiri altında olan fermerlər təzminatlar daha çox aldılar. Biz aqrar sorta fondu olaraq əkin əraziləri, daha çox əkin əraziləri sorta cəlb etdik, daha çox sorta müqaviləsi bağladıq. Ümumiyyətlə, sistemin inkişafı prizmasından çox müsbət bir il oldu. Bəli. 2022-ci ildə 2.4 milyon manat təzminatlar ödəmişdiksə, 2023-cü ildə baş vermiş sığorta hadisələrinin, yəni təzminat ödəniləcək sığorta hadisələrinin məbləği 8 milyon manat təşkil etdi. Onun 4 milyon yarımını artıq ödəmişdik. Bəli. 1 milyon 700 minini artıq yanvar-fevral ayında ödəmişik. Yəni sığorta sistemi çalışır. Bu çətirin altında fəaliyyət göstərən sahibkarlar, fermerlər daha bir rahat risksiz fəaliyyət göstərdilər. Bəli, daha rahat müddətdə fəaliyyət göstərdilər. Sözsüz ki, yəqin ki, bu göstəricilər fermerlərin sığorta məhsullarına olan marağına da təsir edir. Əlbəttə. Növbəti illərə baxanda. Burada vəziyyət necədir? Artım varmı? Çox müsbət dinamika görürük. Bircə onu qeyd edim ki, 2022-ci ildə 260 min hektar əkin ərazisi sığorta almışdıq. 2023-cü ildə 260 mindən 380 minə qədər əkin əraziləri, sığortalanmış əkin ərazilərinin artımı müşahidə edildi. Sığorta müqavilələri 45 min 22-ci ildə müqavilə bağlamışdıqsa, 2023-cü ildə artıq bu rəqəm 50 min ötmüşdü. Eyni zamanda xidmətlərin əhatəsinin artımını biz fermerlərin maraq göstərməsində də görürük. Bəli. Çox bizim ümumi sığorta portfelimizin böyük hissəsi taxıl, pambıq, qarğıdalı təşkil edirdisə, artıq meyvə bağlarının devreyə girməsi, yəni sığortalanmasını şahidlik edirik. Bunun səbəbi görəsən Azərbaycanda ümumiyyətlə meyvə bağlarına qoyulan investisiyanın artımıdır, ya ümumiyyətlə fermerlər daha aktiv sığorta istiqamətinə yönəlmək istəyir? Mən deyərdim ki, bizim müşahidələrimiz onu göstərir ki, bu yeni salınmış bağlardan çox artıq məhsula girmiş. Yəni, bağ artıq biz 4 il biznes sayəsində yatırım edirsən, 5-ci, 6-cı illərdən artıq hansısa bir gəlir götürməyə başlayırsan. Və məhz sığorta etdirmə istəyi olan bağlar məhz 5-ci, 6-cı, 7-ci il dönəmində olan bir bağlardır. Və bu anlama gəlir ki, artıq yeni bağlar deyil, daha çox artıq gəlirini düşünən sahibkarlar öz bağlarını sığorta etdirmək istəyirlər. Siz qeyd etdiniz ki, 2023-cü ildə ödənişlər kifayət qədər çox olubdur. Bəs hansı sahələrə və əsasən də hansı bölgələrdə daha çox ödənişlər edilibdir, sığorta ödənişləri? Qeyd edim ki, ümumiyyətlə, sığorta hadisələri ötən ilə nisbətdə, yəni 22-23-cü ilə müqayisəsində 4 dəfə artmışdır və ümumiyyətlə, sığorta hadisələrinin daha çox, misal üçün, 47%, baş vermiş hadisələrin 47% məhz fırtına, qasırğa, küləklər nəticəsində dəyən itkilər olmuşdur, ziyanlar olmuşdur. 21% aramsız yağan yağışlar nəticəsində sel və su basmaları nəticəsində olmuşdur və 11% dolu nəticəsində ziyanlar olmuşdur. Ölkə ərazisinə gəldikdə isə deyərdim ki, burada bir lokal hadisələr deyil, ölkə bütün ölkənin şəhər və rayonlarını əhatə edən bir sığorta hadisələri olmuşdur. Qeyd edim ki, misal üçün, Şəkidə bir 800 min yaxın ödəniş edilmişik. Qarabağ bölgəsində, Şərqi Zəngəzur bölgəsində biz artıq 1 milyondan çox ödəniş etmişik. Eyni ilə bütün ölkə ərazisi üzrə paylanılıb bu zərər ödənişləri. Misal üçün, şimal qərb bölgəmizdə fevral-mart aylarında güclü fırtına, qasırğalar olmuşdur. Bəli. Aran bölgəsində, sentyabr ayında, iyul-avqust aylarında aramsız yağışlar, sel su daşqınlar olmuşdur, dolular yağmışdır. Yəni, müxtəlif sığorta hadisələri müxtəlif dönəmlərdə baş verdiyindən o da regionlar üzrə bölgüsü demək olar ki, bərabər şəkildə olubdur. Burada biz bilirik ki, fermerlərin əsas problemlərindən biri də o idi ki, sığorta olunmuş məbləğ bəzən real gəlir məbləğinə bərabər olmurdu. Burada necədir? Artım varmı? Fermerlər öz gəlirlərini tam sığorta etmək istəyirlərmi? Bu bir çox vacib bir məsələdir ki, burada bu istehlakçılar bunu özləri başa düşməlidirlər ki, günün sonunda onlar öz vəsaitlərini sığortalayırlar, öz yatırımlarını sığortalayırlar və belə bir halla rastlaşmışıq. Yenə bu hal davam edir. Bir könüllü müştərimiz könüllü qaydada günəbaxan sahələrini sığortalayıbdır. Məhsuldarlığı real məhsuldarlıqdan 4 dəfə az göstəribdir. Nəticədə
ziyan dəyibdir, dolu çübdür və real məhsuldarlıq müqavildəkindən daha artıq olubdur və bu halda vətəndaşa təzminat düşmür. Əlbəttə ki, biz çalışırıq ki, vətəndaşlara daim bu barədə məlumat verək ki, onlar öz ərazilərini, öz məhsullarını düzgün bəyan etsinlər ki, nəticədə tam şəkildə ödənişlərini ala bilsinlər. Bu çox vacib məsələdir. Bəs Fatma müəllim, ümumiyyətlə biz bu sahəni ümumi götürüb təhlil etsək, sizcə hansı istiqamətlərdə aqrar sığorta məhsulları hal-hazırda Azərbaycanda daha vacibdir? Bilirsiniz, ölkədə 11 milyard manatlıq istehsal olunan bir kənd təsərrüfatı məhsulları istehsal olunur. Onun 5.5 milyardı heyvandarlıqdır, ya qalan da bitkiçilikdir. Qeyd edim ki, bitkiçilik sahəsi daha çox açıq hava altında bir istehsal quran təsərrüfatlar olduğundan onlara daha vacibdir. Orada risklər daha çox, belə deyim, hiss olunur. Sahibkarın nəzarət etmədiyi risklər çox. Bəli, idarə edə bilməyən risklərdir. Ferm, heyvandarlıq sahələrində, misal üçün, kütləvi zəhərlənmələr ola bilər, amma dolu nəticəsində və yaxud fırtına nəticəsində heyvanlara ciddi ziyan dəyməyə bilər. Amma fırtına dəydiyi təqdirdə açıq sahədə fəaliyyət göstərən fermerlər çox ciddi zərərlər vurur. Ona görə biz düşünürük ki, və görürük də ki, son 3 ildə həm əkilən ərazilərin sığortalanmaya cəlb olunmasının dinamikasından, bağlanan müqavilələrin dinamikasından görürük ki, bitkiçilik sahəsində maraq daha da çoxdur. Bu il aqrar sığorta sahəsində hansı yeniliklər sahibkarları gözləyir? Qeyd edim ki, bizim artıq sistem bir 3 il, 4 il, 4-cü ildir ki, fəaliyyət göstərir. Biz mərhələli şəkildə inkişaf eləməyə qarşımıza hədəf kimi qoymuşduq. Birdən hamı üçün hər şeyi edək yanaşması deyil, mərhələli şəkildə inkişaf etmək bir planımız var idi. Bir ilk öncə 14 məhsuldan başladıq. İndi 41 bitki məhsulları sığortalayırıq. Xidmət 41 növ. 41 növ, bəli. Bəli. Bu ölkə ərazisinin 96%-ində əkilən, becərilən məhsulları özündə birləşdirir. Bizim bu il bir sıra yeniliklər etmək fikirlərimiz var. Bu, həm göstərilən xidmətlərinin rahatlaşmasının, elektronlaşmasından tutmuş xidmətin rahat əldə etməsi ilə bərabər, misal üçün, arıçılıq, quşçuluq təsərrüfatlarının əlavə bitkilərin sığorta xidmətlərinə əlavə edilməsinin üzərində çalışırıq, işləyirik. Deyə bilərəm, pambıq istehsalçıları üçün artıq ötən il baza zərfində daxil olmayan leysan təminatı, hansı ki məhsulun yetişmə dönəmində leysan yağışlar nəticəsində qozanın çürüməsi baş verir. Bəli. Hansısa selsiz su basqını deyil, qozaların çürüməsi nəticəsində bu ziyanlarla üzləşdilər. Ötən il milyonlarla belə itkilər olubdur. Və biz baza zərfində misal üçün əlavə eləmişik leysan təminatı. Heyvandarlıq təsərrüfatları marağın daha artırılması üçün ümumiyyətlə portfelin analizindən sonra bir 15-20%-lıq endirimlər artıq tariflər etmişik. Biz bilirik ki, sahibkarlar üçün ən vacib problemlərdən biri də ödənişlərin rahat olmasıdır. Yəni, likvidlik sahibkarların əsas problemlərindən biridir. Bu sahədə kredit imkanları gələcəkdə gözləyirmi bizi? Hal-hazırda biz banklar və bank olmayan kredit təşkilatlarından bu istiqamətdə danışıqlar aparırıq ki, fermerlərimizin məhz dövrə vəsaitinə ciddi ehtiyacları olan dönəmdə sığorta xidmətlərinə kassaya girməsin üçün, sığorta pulu. Bəli, əlavə xərcləri olmasın deyə. Artıq bir sıra bank olmayan kredit təşkilatlarına razılaşmamız var. Bölgələrdə fəaliyyət göstərən təşkilatlar adlarını çəkmək istəməzdim. Lakin fermerlərimiz özləri maraqlana bilərlər ki, artıq məhz sığorta haqqını ödənilmək üçün bir kredit məhsulları hazırlanıb. Onlar o kredit təşkilatlarına müraciət edib dövriyyə vəsaiti əldə edə bilərlər ki, sığorta xidmətlərini rahat əldə edə bilsinlər. Dünya təcrübəsində yəqin ki, bu tətbiq edilir. Ümumiyyətlə, dünya təcrübəsində aqrar sığorta sahəsində hansı yeniliklər var ki, o yeniliklər Azərbaycanda hələ yoxdur? Ümumiyyətlə, qeyd edim ki, Azərbaycanda tətbiq edilən yeni aqrar sığorta sistemi, yəni 2020-ci ildən fəaliyyətə başlamasına baxmayaraq, ölkədə mütərəqqi sayılan dövlət özəl əməkdaşlığı prinsipi üzərində qurulan bir modeldir. Qeyri-kommersiya bir modeldir. Yəni, formalaşan gəlirlər günün sonunda bölüşdürülmür və təşkilatın, sistemin kapitallaşmasına yönəlir. Bunlar yatırımlar edilir ki, bəli, gələcək dövrlərdə böyük bir hadisələr baş versə, bu daxildan, fonddan vəsaitlər istehlakçılara rahat şəkildə ödənilə bilsin. Yəni, Azərbaycan tətbiq edən yeni bu sığorta modeli dünyada mütərəqqi sayılan 4-5 modellərdən biridir ki, dövlət bu sahədə tam zəmanət verir. Misal üçün, aqrar sığorta haqqında qanunda belə bir müddə var ki, aqrar sığorta fondunun aktivləri, yəni vəsaitləri yetərli olmadığı təqdirdə bütün öhdəliklər dövlət daşıyacaq. Yəni, bu cəmi 5 ölkədə var. ABŞ-dadır,
Çin'de de, Türkiye'de de, İspanya'da da, Azerbaycan'da da. Bu özü bir yenilikdir və dövlətin bu sahə nə qədər maraqlı və nə qədər dəstək verdiyinin bir göstəricisidir. Və sığorta xidmətlərinin göstərilməsində də yeniliklər olduqca, əlbəttə ki, biz təcrübə mübadiləsini həyata keçiririk və mümkün dərəcədə o yenilikləri hamısını ölkəyə idxal edəcəyik ki, biz də fermələrimizə xidmət verə bilək. Siz kreditə bayaq toxundunuz. Sahibkarlar üçün daha vacib məsələdən biri də quraqlıq problemidir. Biz bilirik ki, quraqlıqdan dəyən zərərin sığorta edilməsi kifayət qədər vacibdir. Bu sahədə hansı yeniliklər bizi gözləyir? Öncə qeyd edildiyim kimi ki, bizim mərhəlli şəkildə inkişaf etmək bir planlarımız var. Biz ilk günlərimizdən quraqlıq təminatını sığorta baza zərfinə daxil etsəydik, artıq aqrar sığorta fondun taleyi qeyri-müəyyən olardı. Yəni, bəli, aktivlər baş verən hadisələrin qarşılanması üçün yetərli olmadıqda sistem müflis ola bilərdi. Biz bu istiqamətdə addımlar atırıq. Artıq bir sıra ölkələrlə beynəlxalq təcrübə öyrənilibdir. Bir sıra təkliflər var ki, biz onların üzərində çalışaraq yekun variantına ola bilər ki, növbəti illərdə pilot layihə olaraq fermerlərimizi təqdim edək. Başa çürük ki, ölkədə 1 milyon hektar taxıl bitkilərinin ümumiyyətlə əkini baş verirsə, onun da böyük bir hissəsi dəmiyə ərazilərdədir və beləliklə fermerlərimizin quraqlıq sığortasına böyük ehtiyacı var. Lakin böyük ehtiyacın qarşılığında böyük öhdəliklər yaranır. Böyük öhdəliklərin qarşılığında da cavabdehlik daşımaq lazımdır. Bu minvalla biz daha həm sistem üçün, həm fermerlərimiz üçün dayanıqlı bir modelin üzərində çalışırıq ki, onlara da rahat olsun və dövlət də öhdəlikləri tam şəkildə yerinə yetirə bilsin. Çox sağ olun, Fuad müəllim. İşlərinizə uğurlar arzulayırıq. Təşəkkür edirik. Hal-hazırda sənədsiz evlər probleminin həllində hansı yeniliklər baş verir? Bu istiqamətdə proses hansı mərhələdədir? Sumqayıtda keçirilən zona müşavirəsində torpaqların və əmlakların idarə edilməsi ilə bağlı bir sıra mühüm məsələlər müzakirə edilib. Bu mövzuda əməkdaşımız Aygün Tahirin hazırladığı süjeti izləyək. İllərdir tikilib, qaz, işıq, su xətti çəkilib, amma çıxarışı yoxdur. Azərbaycanda sənədsiz evlər problemi həll edilmək üzrədir. Artıq bununla bağlı işçi qrupu da yaradılıb. İstər Şəhər Salma Fövqədə Hallar Nazirliyi, Yerli İcra Hakimiyyəti orqanları, ədli orqanlarının iştirakı ilə bir konsepsiya hazırlanacaq. Kütləvi şəkildə Bakı, Abşeron və digər şəhər ətraflarında salınmış yaşayış massivlərinin sənədləşdirilməsi ilə bağlı. Və bizə elə gəlir ki, bununla bağlı xüsusi hüquqi tənzimləməyə ehtiyac olacaq və normativ hüquq aktlarının layihələri artıq xidmət tərəfindən aidiyyət orqanlarının təşkilatları əsasında formalaşdırılmağa başlanmışdır. Belə evlər daha çox Bakı ətrafı və Abşeron ərazisindədir. Sumqayıtdakı sənədsiz evlərin aqibətinə gəldikdə isə... Sumqayıt şəhərində fərdi yaşayış evlərinin demək olar ki, sənədləşdirilməsi mütəmadi şəkildə gedir. Bizdə Sumqayıt şəhərində Xəzər bağları massivi var, hansı ki, həmin torpaq sahəsinin təyinatı bəlli olmadığından sənədləşmə işləri dayandırılmışdır. Yəni, hal-hazırda orada minlərlə vətəndaşımız var. İnşallah ki, bu tədbirlərdən, bu görüşlərdən sonra həmin torpaq sahəsinin təyinatının bəlli olması haqqında bir işlərin görüləcəyini fikirləşirik. 2022-2023-cü illər ərzində Sumqayıt şəhəri və Abşeron, Xızı, Sezən rayonlarında aparılan monitoring zamanı torpaq qanunvericiliyinin pozulması üzrə 5453 fakt aşkar edilərək sənədləşdirilib. Bu barədə Sumqayıtda torpaq və əmlak idarəçiliyi sahəsində keçirilən zona müşavirəsində məlumat verilib. Əsas məqsəd ondan ibarətdir ki, ölkəmizin çox vacib resursu olan torpaqların, istər kənd təsərrüfat təyinat torpaqların, istər qeyri-kənd təsərrüfat təyinat torpaqların resurs olaraq qorunub saxlanması, onlardan səmərəli istifadə edilməsi, vətəndaşlarımıza, fermerlərə, sahibkarlara həmin torpaqların icarəyə verilməsinin maksimum dərəcə şəffaf və səmərəli mexanizmlərinin işlənib hazırlanması ilə bağlı müzakirələrin aparılmasıdır. Ümumilikdə Sumqayıt şəhəri eyni zamanda Abşeron, Xızı, Sezən rayonları üzrə 367 min hektara yaxın torpaq və üzərindəki daşınmaz əmlaklar barəsində müfəssəl kadastr məlumat bazası yaradılıb. Bələdiyyələrin dövlət torpaqlarının sərhədləri dəqiqləşdirilib, 24 inzibati ərazi dairəsinin xəritələri hazırlanaraq təqdim olunub. Son günlər dünya bazarında qızılın qiymətlərində artım müşahidə edilir. Bu artım hansı istiqamətə doğru davam edəcək? Azərbaycan bazarında da qızılın qiymətlərində artım gözlənilirmi? Müzik
Qızıl dünyada baş verən bütün proseslərdə, yəni geopolitik risk, siyasi risklərin yarandığı dönəmlərdə və ya tələb təklifin imkanları çərçivəsində, ölkələrin tətbiq elədiyi pul kredit siyasətləri, bütün bunların hamısı istər-istəməz qızılın qiymətinə təsir edən faktorlardır. Sadəcə 2000-ci ildən bu günə qədər baxa bilsək, qızılın qiyməti 9 dəfə yüksəlib. Xüsusilə Amerika Mərkəzi Bankı pul kredit siyasətində dəyişikliyə gedib, yumşaq pul kredit siyasətində keçəcək. Bu yumşaq pul kredit siyasətində keçmək istər-istəməz dolların dəyər düşüşünün gözlənməsi fonunda qızılın qiymətinin qalxmasına bir stimul verdi. İnvestorlar yönəldilər qızılın alışına. İlk dəfə 2008-11-ci illərdə dünya böhranının olduğu vaxtı qızıl ən yüksək həddə 1900 dollara gəlmişdi ons qiyməti. Bu günlərdə artıq onu da keçərək tarixdə ilk dəfə bir neçə gün əvvəl 2200 dolları gördük. Hal-hazırda qrafikdə də gördüyünüz kimi 2200 dollar ətrafında davam edir. İndilik görünən budur ki, hələ ki burası burada doyma nöqtəsi deyil. Texnik analizlərdə bir az da yüksələcəyini deyir. Bu sahə ilə bağlı Azərbaycan da qlobal dünya ilə bütünləşib. Əvvəl bizim özümüzün son illərdə istehsalımız var. Azərbaycan öz daxilində istehsallədiyi məhsulu daxili bazarda da satır, xarici bazarlara da ixrac eləyir. Burada gördüyümüz qədərincə bütün burada dünyada baş verən proseslər, mən hesab edirəm ki, bu ekranda da gördüyünüz dəqiqə-dəqiqə dəyişikliklər Azərbaycan daxili bazarında da qiymətlərə sirayət eləyir. Hər keçən gün Azərbaycanla Qazaxıstan arasında iqtisadi münasibətlər daha da genişlənir. Bu özünü bu həftə ərzində Qazaxıstan Prezidenti Kasım-Cəmat Tokayevin Azərbaycana səfəri zamanı imzalanan sənədlərdə də göstərdi. Diqqət çəkən məqamlardan biri də Azərbaycan və Qazaxıstan prezidentlərinin Çindən Azərbaycana gələn konteyner qatarının video bağlantı ilə gəlişinin izləməsi oldu. Bəs orta dəhliz Azərbaycan sahibkarlarına hansı imkanlar yaradır? Orta dəhliz Çindən Qazaxıstana, Qazaxıstandan Azərbaycan-Gürcüstan vasitəsilə Avropaya məhsulların çıxışını təmin edir. Bu, öz-özlüyündə hal-hazırda dünyada olan ən qısa və etibarlı logistik marşrutlardan biridir. Bu marşrut Azərbaycanı iqtisadi nöqteyi nəzərindən böyük imkanlarla qarşılaşdırır. Bəs öz-özlüyündə orta dəhliz ticarətə hansı yeniliklər vəd edir? İlk öncə qeyd etmək lazımdır ki, müasir dünyada sürət, qiymət qədər vacib rəqabət üstünlüklərindən biridir və orta dəhliz əslində logistika nöqteyi nəzərindən sahibkarlara yüksək sürətlə məhsulların bir nöqtədən başqa nöqtəyə aparılmasını təmin edir. Bu, öz-özlüyündə bəzi məhsulların rəqabət nöqteyi nəzərindən məhz orta dəhlizlə aparılmasının vacib olduğunu bizə göstərir. Bu proseslər Azərbaycanda logistik mərkəzlərin yaradılmasına, Azərbaycan üzərindən ticarətin daha da inkişaf etdirilməsinə gətirib çıxarır. Əslində, bu, sahibkarlar üçün yeni biznes imkanları ilə yanaşı, öz mövcud biznes modellərinə yenidən baxış tələb edir. Çünki Azərbaycanlı sahibkar artıq Azərbaycanda yalnız Azərbaycan bazarı üçün deyil, dünyanın bir çox ölkələri üçün perspektivli məhsullar təqdim edə bilir. Orta dəhliz Azərbaycanı bir iqtisadi xab olaraq güclənməsinə gətirib çıxarır ki, bu da yeni biznes istiqamətlərin yaradılmasını Azərbaycanda mütləq edir. Orta dəhliz yalnız Azərbaycan sahibkarları üçün deyil, həmçinin xarici sahibkarlar üçün də böyük biznes imkanları yaradır. Bir sözlə, çox düşünməyin, əsl işləmək vaxtıdır, növbəti həftə görüşərik.